Rusiya hərbi dəniz donanmasının Xəzər flotiliyasının Astrakhan və Anatoli Kuşvin hərbi gəmiləri qeyri-rəsmi dostluq səfəri ilə bu gün Bakıya gəliblər. Səfər çərçivəsində gəmi heyətlərinin Azərbaycanın hərbi dəniz qüvvələri komandanlığı tərəfindən qəbulu, eyni zamanda iki ölkənin hərbi donanmaları arasında hərbi əməkdaşlığın müzakirəsi nəzərdə tutulub. Bundan başqa mədəni və tarixi abidələrlə tanışlıq üçün gəmi heyətlərinin Bakı şəhərində gəzintisi, o cümlədən voleybol üzrə yoldaşlıq görüşünün keçirilməsi planlaşdırılır. Səfər sentyabrın 20-sinədək davam edəcək.